Nə bilim, bilmirəm nə deyim. Yəni belə qanunsuzluq olmazsa, mənim icazəm olmadan, aləmin icazəsi olmadan yoldaşımdan mənim içimizi çıxardıblar, biz havadayıq. Mən indi hara müraciət edeyim bilmirəm. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Təranə Muradova deyir ki, onun başına qəribə bir hadisə gəlib. Belə ki, xəstəliklə bağlı bankdan pul götürməyə gedən xanıma sizin eviniz bankdadır deyiblər və pul verməyiblər. Təranə xanım məsələni araşdırdıqdan sonra məlum olub ki, onların yaşadıqları ünvandan 2 dənədir və o ünvanın yerinə Təranə xanımın ünvanını bank qəbul edib. O bildirir ki, heç bir yerdən kredit götürməyib və heç bir sənədə də imza etməyib, lakin onun evinin necə bankın götürməsinin qarşısında mat mətəl qaldığını deyir. Şikayətçi imkanı olmadığı üçün isə məhkəməyə müraciət edə bilməyib. Təranə xanım ölkə başçısı İlham Əliyevə və aidiyyatı qurumlara müraciət edərək bu qarışıqlığın araşdırılmasını və onun evinin bankdan çıxarılmasını xahiş edir. Mən Muradova Təranə, Şirvan şəhər, Mehmandarov, ev 11-də yaşayıram. Elə bir 2019-cu ildə mən əməliyyat olmuşam Milli Onkolojida, onkoloji xəstəyəm. Elə bir xəstəliyimlə əlaqədar pul lazım oldu, biz banka getdik, yaxınlaşdıq. Banka gedib yaxınlaşanda bank dedi ki, xanım sizin şəxsiyyət vəsiqiniz aktiv deyil. Dedim, niyə? Dedi, gedin öz yerinizdə maraqlanın. Biz gəldik, şöbəyə gəldik, orada Müşfiq müəllim dedi ki, siz yəni bilmirsiniz, sizin eviniz bankdadır. Dedim ki, ola bilməzsə, biz heç vaxt banka girməmişik. Dedi ki, yox, sizin ev bankdadır. Bizi prokurorluğa elə bir, dedilər, gedin ora, yönətdilər ora. Oradan sonra dedilər ki, Natiq müəllim var, ona yaxınlaşmalısınız. Biz getdik, nəyəsə, araşdırdıq, dedilər, burada ünvan səhv olub. Yəni, biz də ev 11, Mehmandarov ev 11-3, bu evi bankadan pul götürən adam da elə bir Mehmandarov ev 11-də. Yəni, 2 ünvan olub. İndi, yəni, mən də dedim ki, indi mən neyinə məliyəm? Dedilər ki, heç nə, gedin apellyasiya məhkəməsinə müraciət edin. Mən də apellyasiya məhkəməsinə müraciət eləməyə mənim imkanım yoxdur. Yəni, mən onkoloji xəstəyəm. Mən onun üçün gedirdim pul götürəm ki, mən heç olmasa müalicələrim üçün. Düzdür, mən Mehriban xanım öz humanidəsinə götürüb sağ olsun. Mən onun humanidəsi ilə bütün yoxlanışlarım havayıdır. Sadəcə adı bu dərmanlar. Ayın 6-sı gəlmişəm, 235 manat dərmana pul yazıb, cəmə aldığım 2 bağ bu dərmanda ala bilmirəm. Mən də onunla əlaqədar istədim ki, gedim bankdan pul götürüm, heç olmasa öz xəstəliyimlə əlaqədar. Hara gedirəm, hamı deyir ki, apellyasiya məhkəməsinə gedib şikayət eləməlisiniz. Yəni, harada görüb ki, mənim xəbərim olmadan, aləmin xəbəri olmadan biz havadayıq. Xeyr, xeyr, mən heç bir yerdə olmamışam, nə də biz orada qol çəkməmişik. Sadəcə, nə yaxşı ki, biz gedib banka yaxınlaşmışıq ki, mən öz səhhətimlə əlaqədar xəstəxanaya gedirdik. Onda bizə dedilər ki, yəni siz havadasınız. Qaynanam, övladlarım, yəni qaynanama dedim ki, siz gedin müraciət edin. O getdi müraciət elə, dedi, yox, mən, övladlarım buranın çotundadır. Əgər bu ünvan səhvidirsə, harada görürüm, əgər bu səhvdirsə, bizim hamımızı çıxarsınlar da bu evdə. Niyə bizim imnavı yoldaşımdan mənim içimizi çıxardıblar, biz havadayıq. Mən indi hara müraciət edin bilmirəm. Mən özüm də ağır xəstəlikdən əziyyət çəkirəm 2019-cu ildən. Milli onkolojiyaya gedib gəlirəm, xəstəliyim xərçəng xəstəliyindən əziyyət çəkirəm. Yəni, mən özüm-özümü idarə eləyə bilmirəm, yəni işə gedə bilmirəm, işləmək qüvvəm də yoxdur. İstəyirəm ki, yəni dərmanlarımı alıb qəbul eləmək istəyirəm, mən ona da imkanım yoxdur. Əgər mən bu imkanı eləyə bilmirəmsə, mən necə apellyasiya məhkəməsinə müraciət eləyə bilərəm ki, mənə kömək eləsin. Mən hara getsəm, mən onsuz da pul lazımdır ki, mən gedim vəkil tutum, ya nəsə eləyim, ona da ki, mənim gücüm çatmır. Mən də xahiş eləyirəm ki, yəni, necə deyim, mən adiyyəti qurumlara xahiş eləyirəm ki, yəni, bu işə onlar da baxsın. Möhtərəm prezidentimizdən xahiş eləyirəm artıq dərəcədə ki, yəni, bu işə o baxsın. Belə qanunsuzluq olmazsa, mənə icazəm olmadan, aləmin icazəsi olmadan, yəni, biz havadayıq. Bəlkə sabah mən öləcək idim, mən bu evimi satıb üstümə qoyacaq idim. Mən yəni, belə gözləməli idim ki, gedib harasa apellyasiya müraciət edeyim, kimsə mənim işimə ya baxasıdır, baxmayasıdır. Bir də o deyirəm ki, bu işə baxılsın.